Hər kəs salam, bu 6 həftəlik Polakli Challenge-ın 3-cü videosudur. Bu videoda sizlərə hansı metodlardan və hansı sözlərdən istifadə etdiyim haqqında qısa və ətraflı məlumat vermək istəyirəm. Demək olar ki, artıq birinci həftəni yekunlaşdırdım və bu bir həftə ərzində istifadə etdiyim sözlər əsasən YouTube, ChatGPT, Duolingo və internet resursları oldu. Eyni zamanda da Google Translate-dən bəzi sözlərin mənalarını anlamaq üçün istifadə edirdim. Onları əlbəttə Türk, Azərbaycan və İngilis dilinə çeviri edərək anlamağa çalışırdım. İlk həftə mənim üçün o qədər də çətin olmadı. Buna səbəb isə öncəki videolarda qeyd etdiyim kimi Polakli biliyim A1 səviyyəsindədir və özüm üçün qoyduğum əsas planlar salamlaşmaq, gündəlik istifadə oluna biləcək sözlər, rəqəmlər, alfabet və bu kimi basic şeylər oldu. Zaten bu sözləri bilirdim, sadəcə olaraq bu həftə ərzində onları təkrarlayıb daha da möhkəmləndirməyə çalışdım. Növbəti həftələr artıq daha uzun cümlələr, daha çətin sözlər öyrənməyə və əlbəttə bunları bir-bir sizinlə paylaşmağa çalışaram. Belə, əgər siz də Polaklini öyrənirsinizsə və yaxud da hər hansı bir dil öyrənirsinizsə, hansısa metodlardan istifadə etmirsinizsə, fikirlərinizi şərhlərdə yaza bilərsiniz. Dziękuję.